Məktəb vaxtı rəsm dərsinə girdik. Müəlliməmiz girdi içəri, dedi ki, bəs bu gün dərsdə hamı öz ailəsini təsvir edib çəkəcək, anasını, atasını, qardaşını təsvir edin, rəsm dərsinə çəkin. Hamımız sevinə-sevinə rəngi karandaşları çıxartdıq. Hamımız öz ailəmizi çəkdik. Nəsə dərsin qurtarmağına az qalmış. Çəkdiyimiz rəsmləri müəlliməyə təqdim elədik. Müəlliməmiz hamının rəsmini bəyəndi, birində ilişib qaldı. Bizdə də arxa partada Yusuf adlı qardaş var idi. Pastiyanla arxa partada otururdu. Oxuyan uşaq idi, prosta arxada otururdu. Sıxılırdı, bilməm nədənsə sıxılırdı, amma arxada otururdu. Yusufu çağırdı yanına, dedi ki, bəs Yusuf, hamı kimi sən də qəşəng çəkmişsən. Anavı, atavı, qardaşıvı, bacıvı şəklini çəkmişsən, atavı da çəkmişsən. Amma atavın qollarını çəkməmişsən. Niyə? Qardaş qayıdıb müəlliməyə nə desə yaxşıdır. Allahın olsun, tüklərim, mən hələ uşaq idim, tüklərim biz oldu da. Qayıdıb deyir ki, atamın qollarını ona görə çəkmədim ki, atam həmişə, hər gecə anamın o qolları ilə döyürdü. İçib o qolları ilə döyürdü anamı. Ona görə çəkmədim. Bax, sözümün də canı var. Heç vaxt bu həyatda arxa partada oturanların qədri, qiyməti bilinmədi. Heç vaxt.